Goodbye, bye, bye. Salam canım, salam hayatım. Babuşla evlen, on kim oğlun olsun. Şəhərdən özü vıcırırsan, oxudum axırışı bu yazını, dincəl. Sevin, get qonşulara mışdılıq ver, yazdım, Ləman oxudu. Külbaş vıcındırırla. Sən də bəsti də, tima qoymur, tima qoymur, tima qoymur, tima qoymur. Timaya da deyəcəm, sənə də bas bayra da burada. Kiçi ya, eyni sözünə qədər kaprabat deyib atıraz, zalımın balası, zalım. Merhaba. Vallahi kalkın yolunu tapmışam. Başqa cür bunları sustura bilmirəm. Atıram qrupa səhifəni. Səhifə 5 dəqiqə vızqırdır. Ləman, 7 ildir sevdiyim qızdan ayrıldım. Neyini? Müşəməyi var, yox, ona nə elək? Yalan deyir. Kim yalan deyir, aşkım? İyi, burada doyun zat oynamaq olmur. Bu səhifədə ölü bey yoxdur. De, həyat deyil. Kim pasıp ol? İyi bir yok. Selim lüks səhifəsi deyil, o Ləmandır. Mənim. Adam nə qədər deyər? Bandadı 25 açılacaq. Sözü haraları ilə qulaq asırlar, mən bilmirəm. Mən bilmirəm. As bu nədir? Düşmüsüz lülüş dalına. Bu deyir 7 illik sevgilim getdi. Bu deyir 12 illik getdi. Dalıca da qara daş getsin. Gedir cəhənnəmə getsin. Nağayrım, buy. Gedənə bir quş, gələnə bir tuş. Cəhənnəmə getsin. Gedənə saxlamırlar. Bassın bayra. Bekarsız. Əsəbi deyiləmək, qardaş, elə bir ki, işdən qovulmuşsan, bir qəfilsiz qalmışsan. Babi, bu dəqiqə bacın o vəziyyətdir, inanırsan. Kiraya qalıram elə bir TikTokda. O səhifədən bu səhifəyə, bu səhifədən o səhifəyə, o səhifədən o səhifəyə. Həyatda da belədir, bu evdən o evə, o evdən o evə. Adamın daşı nə qədər ağır olar. Sözün düzün danışıram deyə ağzıma çox sıçanım çoxdur, başa düşürsən. Daş olub düşmüşəm başlarına. Nətər olarsan, elə bir işdən çıxmışsan, iş axtarırsan. Babi, bu dəqiqə o vəziyyətdəyəm, səhifəmin açılmağını gözləyirəm. Elə fikirləş deyin, sən elə götür. Yaxşı olub. Kaş o vaxt ışıqlar sönərdi, Uysir. Dədəm bilsəydi ki, sən nə baxsa böyüyüb Uysir səhifəsi açıb, gəlib burada qaşqaldaq qaşqaldaq yazılar yazacaqsan. O gecə evə gəlməzdi, bala. Öləcəm. İlkin məni niyə sevmir? Kül sənin başıva. Qusum ilkin də başına, sənin də başıva. Mən nə bilim, ilkin sənin öş sevmir. Giclərin qırılsın. Güya sən də öz biləmanı oxşadırsın. Bu evi yerə soxum sənin də. Şeydi də, başlar çatmır ki. Xədicə, qayda açıqdaşqıb, nə atacaqsan mənə? Bir yaqda qayda açdırdınız, pox atdınız, çıxdınız, gedin. Pox da ekran qaydına düşmür. Tıqlı yöndə, bayaqda belə canlı düşdüb, getdi ya bir dəfəlik. O gündə, canlı belə riski qalxdı, düşdü, getdi. Bir də gördüm, bir gün yazıldı ki, siz haftanın filan kur nə qədər canlı yayın açamazsınız. Tıqlı yönəz. Dənizə gedirsən, naçlayım yox taqın. Zeynəb, çox sağ ol.
Naçınay alım gedərəm. Var, rəl məni niyə tapmır? Axtarır, tapa bilmir. Git, dur, trasın ortasında tapacaq. Çox sağ olun hədiyələr üçün. Hədiyələr biz mənim əlindən alır. Alır, alır, alır. Qalıb 100 mində. 100 kim kimdir? Allah köməyimiz olsun. Çox sağ ol. Qribətin illallah. Az ölürəm. Amil Nərmin çox sağ ol. Bu ciddi adları görəndə özümdən çıxıram da. Gör bir dənə oğlan götürüb qız oğlan adı ilə səhifə açır. Ancaq qızlardır. Düşük, düşük. Amil Nərmin. Nərmin nə bilimlə. Andır, şıntır, şıntır, andır. Az biraz özünüzə hörmət edin az. Oğlanlar gizlədir, bunlar bildirir. Qız boyunuzu yerə soxum sizi. Bir fırrandana buralarda, bəlkə bir varırdan zaddan tapdın, gələ bildirəsən. Soxursan camatın gözünə. Seylərin qırılsın az sənin. Bicidi olmadı da, boyunu yerə soxduğumu. Soxur camatın gözünə ki, amil də bir amil olur. 3 gündən sonra atacaq bunu, çıxıb gedəcək. Famil gələcək. Ərim məndən yatmır. Ağır dərddir sənin dərdin. Suriyada camaat qırılır, bu ər dərdindədir. Babuç bu dəfə səni saymadı. Saymadı deyəndə, ay babuç, mən vaxtım yoxdur uşaqla. Qaça